Bax gene bax. Bu hamısı bax balotadır. Uşaq yağış yağdı, bizim günümüz budur. Cəmi 1 kilometr yoldur. Amma 4000-ə yaxın sakinin həyatını cəhənnəmə çevirib. Söhbət Göygöl rayonunun Hacı Məlik qəsəbəsindən gedir. Qəsəbədə mövcud olan yararsız avtomobil yolu yaşayış massivində həyatı iflic edib. Sakinlər deyirlər ki, qapısını döymədikləri qurum qalmayıb. Kənd bələdiyyəsinə dəfələrlə müraciət olunsa da, bələdiyyə sədri sakinləri sadəcə quru vədlərlə yola salıb. Bir təmir zadı da yoxdur, elə, həmişə də belə olubdur, axıra kimi də belə olub. Elə yalanla bir dəfə elə bilər vəssalam. Nə qədər şikayət olur, nə qədər də olur, xeyir yoxdur. Ara yolumuza bir gedib baxasanız, əmələ gələsdir. Ayda 10 dəfə gedirsən, maşın dağılır, 5 dəfə də gedirsən, maşın dağılır, əmələ gələsdir. Zivilliklər bütün kəndin içində zivillik, xəstələr yardım əmələ gəlir, zivilliklərdən. Bunu heç olmazsa maşın ayırsınlar, heç olmazsa da eləsinlər ki, cəmiyyətdə bir yaşayırsın. Kəndin o tərəfində ya ağ su var, ya qara su var. Bütün pis gündədir. Heç kim də baxmır bu zadlara. Heç aidiyyəti qurumlar. Heç kim də baxmır. O dəfələrlə gəlib şikayət edir, rayona kimi. Heç kim də baxmır. Bu yolla bizi təngə gətirib, elə az qalır köçə qaçaq gedək. Bu qardaş, bu yol bu nə deməkdir? Bu kəndin içindəki biz rahat gedib gələ bilmirsə bu yaşayışdır. Bir kəndin yolu yoxdursa, demək orada yaşayış, həyat yoxdur. Suyumuz, demək olar ki, ağ suyumuz gəlmir, ya kəndin yarısına qədər gəlir. Yolumuz da bərpa vəziyyətində, maşınlarımız tökülüb itir. Çox çətinliklər çəkir. Xahiş edirəm o qurumlarımızdan ki, bizə köməklik göstərsinlər. Yolun problemi ilə yanaşı, qəsəbənin məişət tullantıları da bürüyüb. Kiminsə yolu Hacı Məlik qəsəbəsindən düşsə, məişət tullantıları içərisində itib batan yaşayış massivini görəcək. Qalaq-qalaq yığılan zibillər dağa çevrilib. Qalaqlanan məişət tullantıları yaşayış massivindən keçən su arxının içərisinə qədər dağılaraq, burada da xüsusi antisanitar vəziyyət yaradıb. Ki, qardaş, bu ev bizim evimizdir. Bu zibillikdə aidiyyəti qurumlara, bələdiyyə, kənd sovetinə dəfələrlə tapşırılıbdır. Deyilib ki, külək əsir, zibilliyin içində yaşayırıq biz. Külək əsir zibil evimizə dolur. Çibindən, yayın günündə çibindən, quşdan quşdan bezmişik də. Bu icra nümayəndəsi bələdiyyə gəlib bir tədbir görmək, tədbir yəni təmizləmir buranı. Tədbir görmək deyir ki, köhnənin zibilliyidir bura, belə olmalıdır. Mən deyirəm, belə olmalıdır, mən zibilin içində yaşamalıyam. Dəfələrlə müraciət eləmişəm, xeyir yoxdur, heç kimə, hər kəs də gətirib zibilliyin töküb gedir. Hələ buraları biz yığışdırmışıq salafanda. Bezmişik, xahiş edirəm, bir əncam çəkəsiz. Bələdiyyə sədri Tural Əliyev isə sakinlərin iradları ilə razılaşmır. Deyir ki, yaxın zamanda yolun təmiri ilə bağlı işlərə başlanılmalıdır. Artıq bununla bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məlumat verilib. Bizim bu yollar, biz mütəmadi olaraq arada testiz, bu yolları çıngıl, daş töküb, təmir edirik. Bu yol bizim 1 kilometr Azəryolun balansındadır. Azəryola müraciət eləmişik. Azəryol da tez bir zamanda deyir, bu yol büdcəsi formalaşan kimi bu yolu asfalt örtmək plandadır. Ona görə də bu yol yağışdan sonra da təzə düzəltmişik. Yəni şeybəm vermişik. İnşallah Allahın köməkliyi ilə Azəryolla danışmışıq. Tez bir zamanda asfalt örtüyü töküləcəkdir. Yox, vaxtı deyilmiyibdir, elə danışığımız olub, deyir, tez bir zamanda, yəqin ki, bir vaxt tam dəqiq bilinmir, inşallah bu yaxınlarda asfalt örtüyü tökülməlidir. Kəndin zibilliyi ilə bağlı da ayda bir dəfə bizim yolun qırağında poligonda zibillik ora tökülür, ayda bir dəfə də maşın tuturuq, es gəlir, daşıyıb, kamazdan aparıb zibili poligonuna, kəncə ora töçürük, yəni zərəsizləşdirik, yox edirik, ayda bir dəfə yığılır. İnşallah gələcəkdə o da nəzərdə tutulubdur, onu da təmin edib, zibil qutuları maşın təşkil olunub, aradan götürüləcəkdir. Hacı Məlik qəsəbəsinin natəmiz vəziyyətinə gəlincə, sakinlərlə müqayisədə bələdiyyə sədri məsələyə pozitiv yanaşır, verilən vədlərin nəticəsini isə yaxında görəcəyik.